یک سری از مسئولین سایر کشورها دارن Bir seri ayrı ölkələrin məsulları İranla bağlı söhüş və hədiyanlar danışır. Aya Sipahın buna planı var. Söhüş və hədiyan üçün. Əliyevdən söhbət gedir. Siz özünüz deyirsiniz ki, söhüş və hədiyan. Adam ki, söhüş və hədiyana cavab verməz. Böyük və ağıllı adam cavab verməz. Məsələn, kiçik bir uşaq gəlir sənə söhüş verir. Ona önəm verməlisən, yoxsa başını tumarlamalısan. Təbii, başını tumarlamalısan. Bəs Əliyevin cavabını Sipah verməyəcək. Boş verin. Bu sualın ümumiyyətlə mənası yoxdur.